Xocalı tarixi qanlı bir andır. Hər hərfi tarixə yazılan qandır. Bu ad bir millətin sinə daşıdır. Millətin susmayan qan yaddaşıdır. O gecə məhv oldu nə qədər insan. Ağrıdan susmayır hələ də vicdan. Ağladı Xocalı, yandı Xocalı. Bilur şüşə kimi sındı Xocalı. O gecə bürüdü dəhşət hər yanı, axırdı günahsız Xocalı qanı. Hər yanı qaranlıq buludlar aldı, arzular, ümidlər yarımçıq qaldı. Ulduzlar gecənin şahidi oldu, körpələr soyuqda yuxusuz qaldı. Zavallı körpələr qorxu içində, ağrını, acını boğdu içində. O gecə yağan qar ağ kəfən oldu, qəlblərə çəkilən dağ kəfən oldu. Görmüşdü uşaqlar, məsum körpələr, oyuncaq əvəzi güllə, qəlpələr. İtirdi beşiklər şirin laylasın, dəyişdi əzabla insan dünyasın. Boş qaldı dünyanın hər bir bucağı, nə qədər ananın isti qucağı. Körpə adlarını deyə bilməyən, doğulub həyatda gülə bilməyən, tarixin yaddaşın canla yazdılar, körpə adlarını qanla yazdılar. Bir ana körpəyə açmışdı qucaq, ana qucağında donmuşdu uşaq, heykələ çevrildi ana qucağı, söndü Xocalının yanan ocağı. Rusun 366-cı alayı törətdi ağrılı, qanlı olayı, erməni daşnağı amansız oldu, zülm etdi xalqıma, vicdansız oldu. Qarlı meşələrdə dondu camaat, erməni əlində süngü, avtomat, atəş yağdıraraq silahsız xalqı, al qana boyadı günahsız xalqı. Vəhşi ermənilər heyvanlar kimi o gecə baş kəsdi qurbanlar kimi, şəhid nəşlərini təhqir etdilər, hər nəşin üstündən tankla ötdülər. Hamilə qadından söz demək çətin, ürək tab gətirməz, düz demək çətin, insan dərisini canlı soydular, sonra gözlərini bizlə oydular. Xocalı ah nalə, fəryad içində, od alov, min əzab, imdad içində, dondu anaların axan göz yaşı, Xocalı yurdunun torpağı, daşı. 613 şəxs olubdur şəhid, Xocalı sakini hər biri igid, 63 uşaq və 106 qadın qurbanı oldular alovun, odun. 70 qoca qarı yataqda öldü, kimisi ayaqda, otaqda öldü. 487 şəxs yaralandı, 76 uşaq daxildən yandı. 8 ailə tam yandı, məhv oldu, minlərlə insanın taleyi soldu. 25 uşaq ata-ananı itirdi, 130 uşaq ananı. 1275 nəfər əsir, yox hələ onlardan biri səs səmir, 150 nəfərdən heç bir xəbər yox, uşaqdan, qadından heç bir əsər yox. Ölmədik, torpağa qarışdıq o gün. Biz vətən yurduna qovuşduq o gün. Hələ də səsimiz torpaqdan gəlir, millətin qəlbindən, ocaqdan gəlir. Günahsız ağrını hayqırmaq üçün, tarixi yaşadıb danışmaq üçün, ölsə də o günü günahsız insan, sağ qaldı, ölmədi əbədi vicdan. Hər ana fəryadı hava, küləkdir, bu fəryad içində yanan ürəkdir, millətin səsində dolaşan bu səs, görünməz bir ahdır, yaralı nəfəs. Xocalı yurdunun torpağıyam mən, Xocalı şahidi, ortağıyam mən, körpə uşaqları basıb bağrıma, bir məlhəm sanmışam qanlı ağrıma. Torpağın üstündə açan hər çiçək, şəhid nəfəsindən doğub bitəcək. Bu dərdi daşıyan daş ağlayacaq, kör olmuş gözlərdə yaş ağlayacaq. Xocalı şəhər yox, vicdan adıdır. Xocalı haqq səsi, meydan adıdır. Bu ad Azərbaycan Türk millətinin əbədi rəmzidir, Türk qeyrətinin. Bu ağrı yurdumun havasındadır, ana səslərində, laylasındadır, körpə uşaqların baxışındadır, şəhid məzarının sükutundadır. Dünya sustu, oldu haqsız bizlərə, zülmət çöktü, yetim qalmış gözlərə. Dünya yaman, ədalətsiz dünyadır, sədaqətsiz, səxavətsiz dünyadır. Bütün bəşəriyyət gördü bu anı, dünya tənha qoydu Azərbaycanı. Xalqın hayqırtısı dillərdə qaldı, sustu vicdan haqqı, haqsız ucaldı. Qətlə yetirilən dinc əhalini, zəbt olan, dağılan hər ərazini, haqqa yox, zülmünə yar oldu dünya, vicdanı susturub kar oldu dünya. Sussa da bu dünya sınmadı xalqım, haqsızlıq oduna yanmadı xalqım, ağrını bağrında daşıdı xalqım, şərəfli, başı dik yaşadı xalqım. Ədalət yerini tapıbdır indi, susmadı ürəklər, danışdı, dindi, xalq vicdan yolunda getdi qabağa, azadlıq deyərək durdu ayağa. Əl-ələ verdi xalq, birləşdi millət, qeyrətli oğullar yaratdı heyrət, aldı qisasını hər bir şəhidin, şad oldu ruhları hər bir igidin. Alındı torpaqlar, Şuşa, Xocalı, qayıtdı Qarabağ, ata mahalı, nur saçdı hər tərəf, dəyişdi görkəm, yaşa Azərbaycan, qüdrətli ölkəm. Hər kəsin qəlbində bir Xocalı var, Xocalı eşqi ilə ürək yaşayar, canlanır Xocalı, gül açır bugün, yaralı qəlblərə nur saçır bugün. Xocalı ilə biz nəfəs alırıq, Xocalı eşqi ilə daim yanırıq, Xocalı müqəddəs ant yerimizdir, tarixi ziyarət yurt yerimizdir.